bu məsləhət görmür. Bu niyə məsləhət görmürsə? Bunu yəni istəmir, yəni istəmir. Niyə? Şükür nəmdir mədom. Hə, Allah spamatı Allah hamımızı doğru yola məfəqqəh eləsin. Xeyrə məfəqqəh eləsin. Yəni o insan yəni xavarcıların mənhecindədir ona görə. Yəni o insan fərq qoymur. Yəni məsəl üçün küfr eləyənlə yəni feillə failə ayrılmaz. Həmçinin alimlərə nəinki bidət ifadələr Alimlərə kafir deyir bu insan. Hansı ki elə alimlər ki, onları Allah səhər yer üzünə qəbul qoyur. Onların ümmət onların elmindən faydalanır. Amma bu insan onlara nə deyir? Kafir deyir. Soruşanda deyirlər ki, Albani kimdir ondan? Deyir ki, yəni Albani murciədir yoxsa yox? Deyir, murciə olduğun soruşmayın. Deyir ki, o müsəlman da yoxsa kəfirdir. Allahın Allahın yəni, alim haqqında o cürətli demək qardaş, yəni bu yalnız xavarcıların işi ola bilər. Sadəcə olaraq o nə edir? Bu insan emosiyalarla çox danışır, biraz milləti alıb elə də emosiyaları ilə. Yəni din emosiya deyir ki, emosiyanı hamı danışa bilər. Əksinə dinimiz emosiyanı əleyhnədir. Görürsən, bu ax gedisdə keçdi ki, sevdiyiniz və ikrah etdiyiniz şeylərdə. Allah rəsul sallallahu əleyhi və səlləm bir dəfə Əbu Cəhəl deyir ki: "Ey Məhəmməd sallallahu əleyhi və səlləm. Dirsən deyir, gəlib Kəbənin yanında namaz qılsan, sənin boynunu vuracam." Allah Rəsulu bilirik güclü kişi olub. Yəni heç kimdən qorxun idi. Peyğəmbərlər, yəni subhanallahu heç kimdən qorxmur. Musa əleyhissalam Firavunun qarşısına gedirdi. Tək və qardaşı ilə, iki nəfər. O boyda ordusu olan görsən Allah qorxunu götürmüşdülər də. Allah Rəsulu ondan da cürətli olub. Deyir ki: "Amma bax emosiyanı hərəkət eləm." Deyir ki: Ey ağa cəhildir. Əgər sən onu eləmək istəsən, mələklər səni qoymayacaq. Demədikə ki, sən kimsən ki, keçək qırağa? Yəni səni boşasalaram mən görüm. Yoxsa emosiyayla deyil. Yoldaşına böhtan atmışdılar münafıqlər. <laughs> Hansı ki, Allah Teala onu 7 qat göyün üzərindən təmizləmişdi. Amma yenə də emosiyana hərəkət eləmirdi. Heç birinə gəpəşdən eləmədi ular. O böhtan atanlar. Hətta Aşerədilə Allah nə deyir ki, deyil, Ey Aşə deyir, əgər sən həqiqətən bu işi etmisənsə, yəni Allaha tövbə elə. Yox əgər etməmisənsə, Allah səni təmizləyəcək. Allah Nur surəsi ilə təmizləyə də Aşerədilə Allah. 7 qat göyün üzərində. Emosiyayla din olur. Emosiyayla din, təmiz ziddiyyətli -zid şeylərdir. Emosiya, yəni əksər hallarda dinə müxalif olur. Dinimizdə nə var? Allah üçün qəzəblənmə, Allah üçün sevmə. Allah üçün qəzəblənmək var. Allah Rəsul sallallahu əleyhi və səlləm heç vaxt öz nəfsi üçün intiqam olmaz. Amma o insan görsən emosiyalarla cemaati ələ alıb danışdığı elm deyil. O kafirdir, o münafiqdir. Görün Albani Rəhiməllahu ənhə nə deyir? Şeyx Albani. Deyir ki, bu adam deyir, Təkfir fitnəsi adlı bir kitab çıxarıb, yəni özünə uyğun deyil. Və deyir bu deyir: Əsas taqutlar, hakimlər qalıb qıraqda cemaatin deyir Yəni millətin avam cəmaətinin bidətlərindən musallat olub deyir. Bu nə sözdür qardaş? Yəni sən bidətləri aradan qaldırmayıb, bəs nə yerdən qaldırmalısan ki? O boyda alim, yəni əziyyət çəkib, başından nələr gəlib onun, yəni onun sirasını oxuyanda bilir adam. Nə əziyyətlər çəkib, o ölkədən ora qovulub, o, ölkədən bura qovulub, ortada qalıb. Nə əziyyətlər çəkib, Allahın Rəsulullah sallallahu əleyhi və səlləm sünnəsini təmizləyib və bidətləri aradan yığışdırıb dedik ki, düşüb cemaatın deyir bidətlərin üstünə. Nəyə düşməldi bəs? Bəs din nəyə görə gəldi? Bidət şirkdən sonra ən böyük günah deyilmi? Həqiqətən Albani Rəhiməhullah, yəni baxın həqiqətən Şeyx Albani Rəhiməhullah elə bir alim olub ki, dövrümüzdə elə insanlar nadird, çox nadird. Baxın bir qıssə danışacağam sizə, yəni onunla bağlı olan. Ha bir dəfə Şeyx Səid Rəhiməhullah öz tələbələrindən birini göndərir Şama. Şeyx Sədi, bilirsiniz də kimdir? Şeyx Sədi İbn Süleyman Rəhimullahum müəllim olub, şeyx olub. Bir dənə kitab yazır və kitabı göndərir Şama. O vaxtı Saudiya da mətnərlər olmuyor. Şamda ol ən yaxşıları. Göndərmişdi ki, Şama orada kitabı çapab buraxsınlar, yəni yoxlayıb. Və gəlir həmin tələbə bir dənə mətnəyyə verir kitabı. Deyir ki, bunu, yəni çapa çıxarasan. Deyir dilərlər ki, gözləyin, hətta burdakı Elməhli onun nenəsini kitabı yoxlasın. O vaxtda da məktəblərdə Elməhli alimlər otururdu. Və ondan sonra deyir, yəni bu kitabı çapı buraxarıq. Deyir ki, yaxşı, gözləyir, sonra çağırırlar adamı. E, yəni yəni artıq yox, yoxlanmışdı. Deyilər ki, hazırdır. Gəl. Gəlir, deyilər ki, qardaş, biz bu kitabı çapı buraxa bilmərik. Kim kitab olur Şeyx Saidin. Diri Dey ki nəyə görə? Diri ki çünki bu kitabda 70% xətalar var. 70%. O tələbə deyir ki ola bilməz deyir. Şeyx Sadi usulçu. O qədər dəqiq alimlərdəndir ki, yəni dövrümüzün yəni İbn Useymin kimi ə, həmçinin ə, İbn, yəni böyük alimlərin yəni müəllimidir yəni. Əngə gözkəmli alimlərdən az ki, təfsiri dünyaya yayılıb onun. Deyir ki, ola bilməz. Deyir ki, qardaş, bu elmi əmanətdir. Apar bunu həmin alimə, şeyxə qaytar, deyən ki, bu qədər səhiflər var, bunları düzəltsin. Bura deyir ki, yaxşı, qaytaracağam. Gətirir Şeyx Sədiə verir kitabı. Şeyx Sədiə deyir ki, kim bu səhfləri düzəldibsə, Allah ondan razı olsun. İzahullah xeyrən. Allah onu xeyrlə mükafatlandırsın. Deyir bu səhfləri düzəldəcəm. Bu da alimlərin təvazökarlığıdır. Sura həmin tələbə yenə düşür şam yolu və gəlir deyir ki, gedəcəyəm, tapacam ki, görüm o şeyx Sədinin kitabından həmin səhfləri tapan kim olub. Gəlir məktəbin müdirinin yanına deyir kim olub? Deyir, "Getdir orda bax deyib dənə saatsız var." Deyir, üstünə yazılıb Nəsiruddiddin Albani. Deyir, o cavan olub deyir o. Bax, get o cavanın yanına deyir o. Ol. Onda cavan hey. Şeyx Albani, yəni o dərəcədə dəqiq alim olub. Yəni Şeyx Albani tələbələrini özündən eşitmişəm. Hə? Deyir ki, biz deyir alimlər, yəni biz deyir, yəni Şeyx Albani tələbələrinin biri kitab yazıb və buraxıb, o bizi tələbələr də hamısı yoxlasın kitabı. Hamısı yoxlayıb, sonra gətiriblər Şeyx Albani yoxladıblar. Heç birinin görmədiyi nə qədər səhflər çıxarıb o kitabdan. Yəni bu ara fikri. Onlar sonra deyirlər ki, biz necə bunu görməmişik? Yəni Albani elə bir alim olub, yəni dəqiq olub Albani. Yəni Albani Allah'ta Allah təala elə-belə ucaqtmır. Rahimehullah. Yəni Allah'ta Allah təala insana elə-belə bərəkət qoymur, elə-belə ucaqtmır. Nəyə görə bidət təhlil ucaqtmır? Heç bir dövrdə heç bir bidət təhlil ucaqtmır. Bugünkü gündə hansı kitabı aç, o kitabda Albani adını tapırsansan. Allah belə ucaqtdığı insanı Türkiyədən bir nəfər çıxıb deyir ki, soruş gör ki bu kafirdir yoxsa müsəlmandır? Və sən hara, o hara. Subhanallah qorxmusan Allahdan qorxmusan Allah səni belini qırar. Alimlər haqqında pis söz danışanları Allah həmişə beynini qırar. Həmişə gec tez beli qırılıb olar. Bu insan şeyx Albaniya o cür görkəmli şəxsiyyətə dil uzadır. Tanımır. Ona görə şeyx ibn Bazdan hətta soruşanda ki, deyəndə ki, Albani murcidir, deyir ki, kim ki digər ki, şeyx Albani murcidir, dedi ki, murciyalığı bilmir nə olan şeydir. İndi şeyx Albaniya murciyə deyənlərə biz Şeyx ibn Baz, Rəhiməllahu səsu ilə cavab verir. Deyirik ki, kim əgər deyəsə ki, Albani murciadır. O heç bilmir ki, murcialıq nə olan şeydir. Həmçinin başqa yerdə soruşulur ki, deyirlər ki, Albani bu ümmətə göndərilən o 100 100 ildə hər 100 ildə bir kişi göndərilir. Ki, insanlardan şirki, küfrü, bidəti təmizləsin. Necə ki, biz deyirik ki, onlardan biri İbn Teymiyədir. Yəni zənn edirik elə Həmçinin şeyx Muhammed bin Abdul Vahab da həmçinin əsrimizdə də Albani idi. Deyir ki, Albani đi yoxsa yox? Sual verirlər. Şeyx ibn Baz dedi ki, e, hətta üzr istəyirəm, dillər ki, sən belə söz deməsən. Şeyx ibn Baz ki, mənə söz deməmişəm, amma indi deyirəm deyir o. Deyirəm ki, həqiqətən Albani 100 ildə göndərilən ümməti təmizləyən. Nə qədər bidətlər təmizləyib, nə qədər küfrlər, şirklər təmizləyib. Şeyx Albani Dəməşqdə olanda, Şeyh Xalbani, Ammanda olanda onun dəvəti sayəsində nə qədər orada mədrəsələr açılıb, nə qədər dəvətli alim və sələfi dəvədi. Sən nə iləmsən? Hələ durub al alimə Allahın bərəkət qoyduğu böyük alimə, allaməyə sən, yəni belə düz adırsan. Şeyh Abbad günümüzün ən böyük hədis alimlərindən. Şeyh Abbad deyir ki, elə bir hədis tələbəsi yoxdur ki, iki nəfərə möhtac olmasın. İbn Həcər və Albani. Bütün Saudiyanın alimləri, bütün yer üzərinin alimləri Albani təriflilər bu deyir ki, Albani kəfirdir. Subhanallah. Bir şey soruşmaq olar? Bu zülmdür yoxsa yox qardaş? Zülmdür yoxsa? Yəni 15 ildə tapdığımı 5 ildə bundan tapdım. Yəni İslamın gerçəklərini tapmaqda bu adamla ermalı. Yəni bir də ki, bu qardaş sual verdi, ha, bu Təş hakiminə görə də tağ söhbəti tək hakimindən müsəlman. Sən o vaxtın xabarçıları Osmanlı və Allahına, Əl-Rədi Allahına gəlib ağlı verirlərdi. Yəni ki, sən səbsən, sən bu şeydə səhv edirsən. Yəni onlar müsəlman hakim idi. Edici hakimlərdən bir söhbət. Yox. Allahın qanunu yoxdur ki, sənə verə. Qulaq, qardaş, bax. Uh, yəni, bax. Aydındır, yox, aydındır. Bax qardaş, yəni onlar müsəlman hakim idi. Yəni xavariclər var, yə, o vaxtdakı xavariclər. Ə, Əli ilə Muaviya idi, Əli rəziyəllahu anh idi, Osman rəziyəllahu onlara onlar da kafir deyidilər. Onlara da deyəndə ki, bunlara qarşı çıxmayın. Onlar bizə nə dedilər? Elə söhbət müsəlman hakimlərdən gedir. Bunlar kafirlərdir. Eyni sözü də onlar deyidilər. İndi fərq nədir? <laughs> Yaxşı, mən də bir şey deyim. İnsanın İslamı nə ilə bilinir? İnsan İslamı nə ilə bilinir? İnsan müsəlmançılığı nə ilə bilinir? İnsan müsəlmançılığı özünü islama nisbət eləməsi ilə bilinir. Biz bunu hardan bilirik? Quran və sünnədən. Əgər Quran və sünnə gəlibsə, dayanmaq lazımdır burda. Allah Allah subhanu və təala Quranda Nisa surəsi 84-cü ayədə 84-də 94-dən çıxdı nömrəyə. Orada deyir ki, sizə salam verən və müsəlmanam deyən kəsə, məsələn, sən müsəlman değilsən deməyə Yenə yəni, o artı salam vermişdi o kişi. Amma sahabelər gəlib öldürmək istədilər. Ona dedilər ki, bu kafirdir, amma özünü bizə müsəlman kimi gəlmə verir. Deyir ki, sizə salam verən kəsi müsəlman deyilsən deyib öldürmə. O kişini öldürəndə o kişidik, ki, mən müsəlmanam, mən müsəlmanam. Bir də müsəlmanam sözünü deyirdi o. Amma öldürdülər. Allah Teala ayə nazil elədi ki, dedi ki, sizdən salam verən kəsi müsəlmanla müsəlman, müsəlman deyilsən deyib öldürməyin. Bax o kişinin nəqibətçi sonra nə oldu? kafir diyanın öldürənin o gəldi Allah Rəsulullah sallallahu əleyhi və səmm yanına ayın az olundan sonra deyir ki: "Ya Rasulullah məni bağışla." Allahdan mən, yəni məndən bağışlanma dilə. Allah Allaha mənim üçün bağışlan. Allah Rəsul dedi ki: "Sənin üçün Allahdan bağışlanma diləməyəcəm." Bax, qardaş, kafir demək o qədər təhlükəli bir şeydir. Yəni özünə müsəlmanam deyən insana sən necə ki kafir deyirsən? Və sonra deyir ki: deyir ki Və həmin kişi dünyasını dəyişir, vəfat eləyir. Deyirik ki, aparın, basdırın. Həmin o kafir deyən kişi. Qəbir onu qəbul etmir. Qoyurlar qəbrə, qəbir atıb çölə. Qoyurlar qəbrə, qəbir atıb çölə. Nə qədər qoyurlar atıb qəbrə çölə. Və sonra Allah rəsuludiki, qıraqda bir yerdə üstünü bağlayın qalsın. Qəbir atıb qəbir qəbul etmir. Nəyinə görə müsəlmanı təkfir elədiyinə görə. Müsəlmanı təkfir eləmə. Bax, başqa hədisdə deyir ki, Lə'nü'l-mö'min, tə'nü'l-mö'min bil küfrü kə qətlih. Müslümana küfr sözüylə tə'n etmək onu öldürmək kimidir. Yəni müsamana küfr ittihamı atmaq qarda təhlükəli bir şeydir. Görürsən Allah Rəsul bu baş verəcək deyə bunun ayə nasil olub, hədis gəlib bu barədə. Əgər deyir bir müsəlman başqasına kafir deyərsə, o kafir olmasa o söz özünə qayıdar. Hədis var yoxsa yoxdur. Bu da müsəlman haqqında da, yəni fərqsin nə olduğunu mənim adamama mən çatırdım. Amma onun tanıdığın kəssə ilə bağlı. Yox, tanıdığın kəssədə, tanıdığın kəssədə əgər müsəlmandirsə, bax biz nəyə görə deyirik bizlə Xavaricilərin fərqi nədir? Qədimdən bəri onlar ayırmayıblar. Onlar bir də nə zahirən görüblər ki, küfrə düşdü deyiblər ki, kafir əslam. Amma Allah Rəsulullah belə eləyib, qardaş, bizə nümayənə o səndə dediyin kəss yoxsa peyğəmbər sallallahu əleyhi <laughs> vəsəlləm Əgər Allah Rəsul sallallahu əleyhi və səlləm disə, onda həmin adam Allah Rəsulun açıq-aşkar hədislərinə qarşı çıxır. O Məkkəni küfr diyarı adlandırır. Biz də deyirik ki, Allah Rəsul sallallahu əleyhi və səlləm deyir ki, Məkkə heç vaxt küfrə qayıtmayacaq. İndi Allah Rəsulunmu götürəy, yoxsa o, sən dediyin kəsim götürəcəksən, qardaş? Deməli o Allah Rəsulun açıq-aşkar asi olan kəsdir. Allah Rəsulun açıq-aşkar nəfsinə görə onlar deyir ki, Məkkə küfr diyarıdır. Yaxşı, Məkkə küfr diyarıdsa, Allah rəsulun bu hədisini hara qoyaxundu? Hənin ha, yox. Heç vaxt deyir, Məkkə küfrə qayıtmayacaq. Görürsən, necə proaktivdir hədisə, yəni müxalifdirsə. Ona görə də çox şeylər var, qardaş. Yəni ona görə, yəni mümkündür ki, bizə hər dəfə təvəbbə düşürdü, onda qorxardı. Yox, yəni zəhərim demək olmaz, amma ki, hə, <laughs> hə. He, deməyəm az, amma ki, yəni e, qardaşım, biz hamımız qardaşıq. Yəni əlbəttə də yəni e, çalışmaq lazımdır Allah Rəsulun nümunə götürək. Bax, o vaxtda Hanzala radiyallahu muhşriklərə məktub yazmışdı. Məktub yazanda müşriklərə yəni yazdı ki, "Mühammed sizin üstünüzdə muharibəyə gəlir." Və Cəbrailə salam peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verdi. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Hanzalanı gətirin yanıma." Hanzala inəmişdi, qardaş. Küfrü idi yoxsa yox müşriklərə məktub yazır ki, peyğəmbər sən döyüşə gəlir, ehtiyatlı ol, pusqu qurun, nəmləyin. Nə, nə. Yəni ən azından deyir ki, yəni gəlir. Artıq sən bilirsən ki, qarşı tərəfdən qoşun gələcək. Gedirsən 100 yerdə pusqu qura bilərsən. Peyğəmbər ölə bilər, sahabelər ölə bilər. O, o əməlin əzəmətinə bax qardaş. Görün nə qədər əzəmətli bir yəni küfr əməlidir yəni. Amma Allah rasulu çağırır, demək ki, kafir. Allahın rasulunun mənhaci bizə bəs deyilmi? Deyir ki, ey Hanzala, səni vadər edən nə oldu? Nəyə görə elədin? Görsən, soruşdu, təfsilat elədi, nəyə görə? Biz bu gün ins soruşmadan insanları kafir görürük. Labəttə soruşsan belə insanda elm olmalıdır ki, sən təyin eləyəsən ki, bu təvhidlə düşüb, təvəssül düşüb. Hər pirə gedən müşrik olur. Elə insan var pirə gedib pirin özündən əsir, elə insan var pirə gedir, orada Allahdan istəyir. Sən amma hər pirə gedəni kafirdisən. Düzgündür. Heç orada gərir şirk eləmir abi. Yaxud heç şirk eləmir. Gedir orada, orada Allahdan istəyir. Elələri var. Soruşmuruqdur ki, qara məndə istəmirəm, kimlik yoxdur. Mən ora yerəm Allahdan istəyirəm. Yəni demək olar ki, əksər bir də təhlil, bu problemə düşüb. Onda sənə gərək bir daha bir də, də təhlil qoymayasan, hamısına kafir deyəsən. Elə o muraxdır. Sözü yoxsa yox. Ona görə əgər biz Allah Rəsuluna sallalləhəmsə özümüzə nümunə götürmüşsə, mükəll Allah Rəsul elədiyimiz Ayətinin deyirsən? Ona görə hə, küfrləri var yandı. Hə. Sıfatlarında küfrləri var. Adam türmələrdir. Yəni tanışmamacam şəxslər deyə bilmərəm. Hə. Mənim baxsa tür belə deyim yoxdur. Allah köməy olsun qardaş. Yəni Allah Rəsulu bizə gözəl nümunədir. Bax. Gözəl ə, ya, yəni sənə görə küfrləri varsa, indi də sən ona dərs almağın düzgündür. Almışlar, çim, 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 çim. ona görə qardaş, yəni bax görürsən, boyaq dediyimiz kimi, yəni Yəni elə bir insan yoxdur ki, elə bir insan yoxdur ki, sünnədən çıxsın ziddiyyətə düşməsin. Sünnədən çıxsaz ziddiyyətə düşəcək. Çünki hər kəsin o ziddiyyətsiz qalmağının səbəbi sünnəyə tabe olmasıdır. Kim sünnəyə tabe olacaq, onda ziddiyyət olmayacaq. Amma kim ki sünnədən çıxacaq, daima ziddiyyətli olacaq. Siz is fail feil deyirsiniz nə? Feil ilə faili ayırmaq odur ki, yəni bax Biz həmişə, yəni bu barədə tələbələr çox danışıblar, yəni ə, Allah hamısına bərəkət versin. Bax, bir kəs küfrə düşürsə, bu feildir. Ona görə əhlüsünnə həmişə feilə hökm verir, şəxsə yox. Bax, əhlüsünnə vəcəma feilə hökm veririk. Deyirik ki, bax, Allahdan qeyrəsinə dua etmək nədir? Şirkdir. Allahdan qeyrəsinə qurban kəsmək şirkdir. Allah məsəl üçün Allah Rəsul sallallahu əleyhi və səlləmə, hətta demək ki, bir insan desə ki, Allah Rəsul sallallahu əleyhi və səlləm dinindən nəsə bir şeyə öhdəliyi yoxdur, bu şey küfrdür. Məsəl üçün sufillər də vardı o əqidə. Deyilər ki, məsəl övlüyələr vacib deyil ki, onlar Allah Rəsul sallallahu əleyhi və səlləm dinini ilə əməl etsinlər. Necə ki, üzü dəlil gətirirlər sənə. Necə ki, Xıdır deyim, Musa'nın dininə əməl eləmədi. Belə dəlil gətirirlər sənə. Biz deyirik ki, bu küfrdür. Amma hər küfrə düşən ki, o deməkdir kafirdir. Yəni küfrə düşənlə o küfrün özünü ayır. Amma bunlar da yox, ayırmırıq deyir. Yəni küfrə düşdü, kafirdir. Onda biz deyirik, Allah Allah, necə belə eləmir baxın. Hərz zaman hədis dəlildir və nə qədər hədislər var bu barədə. Küfrə düşəndə, şirkə düşəndə kimsə çağırdı, nə səbəb oldu, nə edəndin? Bir də bunu eləmə, bir də belə eləmə, başa salırdı, öyrədirdi. İnanmıram ki, yəni insan məsumun olsun mən sonra həqiqətən getsim bilə-bilə çünki bu Allaha şərik qoşmaqdır mən də bunu yerinə yetirirəm. Və mən inanmıram mənə şey, yəni kimsə eləyər. Əgər hər kəs elisə həqiqətən ona çatır o bilir ki Allaha şərik qoşmaqdır. Bunu Allah qadağan edib o adam kafirdir. Onu daha biz kafir deyirik bəli. Ona görə bax təkfir də dində var. Amma əhl-üs-sunnə yolu var təkfirdə. Necə ki bütün məsələlər də elə baxsan elə bir bidət əhli yoxdur ki dindən xarici şeydən danışsan, hamısı dində olan şeylərdən danışır sənə. Hamısı məamin ehlil-bidəyinlə və istedil, elə bir bidət əhli yoxdur ki dəlil gətirməsin. Hamısı dəlil gətirir. Amma Quran və sünnə sələfün fəhmi ilə başa düşülməlidir. Sahabələrin başa düşdüyü kimi başa düşülməlidir. Bax Huzeyf hadisi, Huzeyfə rəziyallahu nə deyir? Elə bir qovum gələ, vaxt gələcək ki o vaxt insanlar da nə namazına, nə orucuna, həccə Heç bir şey qalmayacaq, dindən heç bir şey olmayacaq. E, Tabii deyir ki, deməli o deməkdir ki, din yalnız onların lə iləllah olacaq. Tabii deyir ki, onun tələbəsi deyir ki, onda deyir o lə iləllah olara fayda verməyəcək, eləmi? Deyir, yoxdur, o lə iləllah olara fayda verəcək. Alimlər deyir ki, bu hədis dəlildir ki, dindən zərru bilən şeylər zamana, məkana görə dəyişilir. Buna görə şeyh Əli İslam və Müteyyəm deyir ki, deyir, dindən uzaq olan və içkini halal görən insanları mən təkfir eləmirəm. Deyir. O biki halal görür. Küfürdür o. Dinlen bir haram olan şeyi halal demək. Halal olan bir şey haram demək. Bax Şeyh Ərhəsan fətavada deyir ki, hətta insan deyir cahilliyindən dolayı çörəyə haram deyərsə, nikaha haram deyərsə, hətta deyir ki, Allahdan qeyrisindən məđəd diləyərsə, yenə deyir bunun təhvili ola bilər, bu cahil ola bilər, roşed. Şeyh Ərhəsan İbn Teymiyyə deyir bunu. Bəzən biz deyəndə "ya siz murciyasız, siz hətta cəhmidə də deyirlər", deyirik "səvə olum". Bunu biz demirik. İbn Teymiyyə deyir, "Aç bax Şəhristan" deyir bunu. Allah bir dəhar olsun. Kim başa düşə bilər? Bağda sitir. Ola bağlı bu. Hə biz bu vaxtda ölkə Azərbaycanda çox toğma Azərbaycan dilindəs var. Sən bilirsən ki, təkcə qardaş ayıtdır. Ümumiyyətlə kimlərsə Abu Havvalay, Baltatsiya və ya beləsı başlarına və o keçirilən hədisdəki kişi dostumun dinindədir. Hı. Yəni bunu ona şamil eləmək olar mı ki, yəni bu adam burada məsəl bu qədər mədəni tələbə məscəbəyib, hansı ki, yəni yəni bu tələbələr də yəni belə deyək ki, onların da bu buradakı müəssəmlərində haqqları var idi, gedib oxuyublar, gəlinlərini əziyyət çəkiblər. Yəni insanları İslamdan mədənləndirilər və sayılanlar. Burada bunları qoyub gedib farsan çəkməsə qoyar ona TikTokdan. YouTube pad internetin bilinmir çünki elə terminlər var ki, burdan indi Abu Hanza ilə zəng eləyirsə də, çünki Qarışıq ordan nə, nə qədər interessant. Demə oldu qardaş deyir ki, türmədədir və sair. Hmm. Am burdakılar evin içində də bu zəng eləyib Abdulməlimlər yaxdı digərlərinə soruşmaq olur. Am bunu necə izah etməli var ki, bu insanlar yəni niyə bu yola düşürlər? Abu Hanzaya qulaq asma olmaz. Tək Abu Hanzaya yox, belələrin çox. Qətiyyən qulaq asma olmaz, qətiyyən. Hə. Yəni e, orada heç ehtiyac yoxdur söz demək ki, yəni ona qulaq asmasınlar, buna qulaq asın. Ona qulaq asmaq olmaz ümumən. O çünki ancaq zalata çağırır. Ancaq. <laughs> Amma ki, əlbəttə ki, yəni dinimizdin, yəni dinimiz əmanətdir. Cəh ki, sələflərdən vardı ki, bu din sizə olan əmanətdir, bu ilim əmanətdir. Baxın, onu kimdən götürürsüz? Əgər dinini hər kəsdən götürən adam o o əmanətə xəyanət edən insandır və hər kəsə hər kəsə deyir ki, yəni desən ki, pulunu hər kəsə əmanət eləyə bilərsən? Dedi ki, "Yo, eləyəm məram, ancaq əmin adamı." Desən ki, bu sənin dinindir. Dinini hər kəsə əmanət eləmə. Gündə bir dənə İbnü fulan çıxacaq, Abu fulan çıxacaq, sən ora dinini əmanət eləyəcəsən. Heç bir dəfə görüşməmisən, dinini ona əmanət eləsən. Subhanullah. Necə ola bilər ki? Deməli sən dinəvə xəyanət eləyirsən. Ömür boyu da Hər kəs deməli o demək idi ki, sən sabah biri çıxıb başqası yenə bir dən emosiyadan danışacaq, Quran ayəsi deyəcək, hədis danışacaq, sən ona qulaq asacaqsın. Bu o demək idi ki, dinə xəyanətdir bu. Çoxlu insanlar da görsən ki, öz etiqadlarına, öz təbiətlərinə uyğun olduğu üçün qulaq asırlar görsən. Amma haqq yox. Ona görə biz boyaq nə idi ki, yəni haqq, haqq nə ilə ölçülür? Quran və sünnə və sələfün fəhhmi ilə. Ona görə bizdə etiqad əqidə kitabları var. O kitablarda alimlər necə deyib? Bu günkündə, yəni onların dediyinə görə onlar, yəni sanki alimlər yoxdur indi. Yəni sabah qiyamət gəlməlidir. Alim yoxdursa, elm qalxıb, elm qalxıbsa artıq qiyamət ə, tezliklə gəlməlidir. Yəni o demək idi ki, artıq necə hədislərdə gəlib ki, qiyamətə yaxın quran qalxacaq, elm gedəcək, yəni alimlər olmayacaq. İnsanlar özlərinə cahil başçılar təyin edəcəklər. Onlar da deyir elimsiz fətva verəcəklər. Amma alimlər varsa deyir mən xeyir var. Amma bu insan deyir ki, alimlər yoxdur. Subhanallah. Necə yəni? Və yer üzərində 2 nəfərə 3 nəfərə alim deyir. Yəp deyirsə də. Nə oldu? Harı getdi ümmətin elmi yoxa çıxdı, alimlər yoxa çıxdı. Ona görə İbn Qayyim Rəhimeullah deyir ki, İblisin ən böyük yollarından biri alimləri, elm tələbələrini gözdən salmaqdır. Əgər elm tələbələri, alimləri gözən salsa, insanlar artıq məhf olacaqlar. İmam Əhməd Rəhimullah dedi ki, insan alimlər insanlar üçün qaranlıq gecədə qaranlığa düşmüş qovmun qarşısında çıraq aparan kişinin misalındadır. Deyir o çıraq aparan, yəni işıq salır, alim odur və onlar da o işıqla gedirlər. Əgər alimlər olmasa, biz hansı elimlə yəni bizə söhbət gədə bilər? Yəni. Və alimlər vururlar ki, öz istədiklərini cəmaata, yəni yeritsinlər. Allah biz Peyğəmbər sallallahu əleyhi və səlləm, səhabələrin vuran kimi də. Bəli, eyni metoddur, eyni şeydir. O, yəni həqiqətən də iblisin ən böyük, yəni oyunlarından, tələvişlərindən. Allah bizi səlamət eləsin. Allah sizi daha dostunuz. Əxir davamən hamdələ bil aləmin subhanak allahumme hamdişhadu an la ilaha illa anta.